Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Bugün sizinle resept videosu değil, teşekkür videosu paylaşacağım. Bütün videolarımın sonunda mənə dəstək olun, dəstəyinizə ehtiyacım var demişəm. Amma bugün sizlere teşekkür edeceğim. Martın 25-də kanalı açdım və ətrafımdakı hər kəsə, tanıdığım, bildiyim hər kəsə mesaj göndərdim ki, kanalıma abunə olsunlar. Dəstək olsunlar deyə. Çox-çox sağ olsunlar. Çox şükür bütün böyük əksəriyyəti həmən qarşılıq verdi. Dəstək oldular, xeyir dualarını verdilər, gözəl diləklərini etdilər, kanalıma abunə oldular. Və bu günümün abunə olmağımın ən böyük səbəbkarı dəstəkçilər də məhz həmən o gözəl insanlardır. Və yenə çox-çox təşəkkür etmək istəyirəm. O insanlara ki, kanalımın hər abunə sayının artışına mənimlə bərabər sevinən və hər videomun linkini məndən əvvəl öz dost tanışları ilə, ətrafı ilə paylaşan və hər paylaşdığım videonun altına smalik belə olsa rəy yazan, gözəl sözlərini yazan gözəl ürəkli insanlar, hər birinizə çox-çox təşəkkür edirəm. Tək-tək heç kimin adını çəkməyəcəm, çünki kimisə unuda bilərəm. Hər halda hər kəs də özünü bilir, kimlər mənə ürəkdən dəstək oldu, bu söylədiklərimi etdi, onlar özlərini bilirlər. Çox sağ olun, Allah razı olsun, Allah hər zaman sizə dəstək olsun. Atdığınız hər işiniz inşallah xeyirlə nəticələnsin, cümlə bahəm. Onlar təbii ki, tanıdığım, məni tanıyan insanlardır. Yəni, ətrafımdakılardır. Mən tanıdığı, sevdiyi üçün dəstək oldular. Mənə inanıb və yanımda olmaq istədikləri üçün dəstək oldular. Allah razı olsun. Və bir də bu 1000 nəfərin içində təbii ki, məni tanımayan, mənim tanımadığım insanlar var. Videomu təsadüfən görüb, bəyənən, kanalıma abunə olan gözəl ürəkli insanlar var. Allah hər birinizdən razı olsun. Videomu bəyənib öz fikirlərini, rəylərini yazan insanlar var. Mənfi və ya müsbət, bütün fikirləriniz mənim üçün çox dəyərlidir. Mənfi fikirləriniz ona görə dəyərlidir ki, siz orada nəyisə bəyənmirsiniz və irad bildirirsiniz. Mənim üçün çox xoşdur, çünki mən artıq başa düşürəm ki, bu sizlərə xoş olmadı və mənim tək məqsədim sizlərə faydalı ola biləcək videolar paylaşmaq, sizlərin sevgisini qazanmaq. Ona görə mənfi və ya müsbət, heç vaxt fikirlərinizi əsirgəməyin, yazın, nə düşünürsünüz sizə paylaşdığım video haqqında, mütləq rəylərdə yazın, mənə çox xoşdur. Və yenə çox-çox təşəkkür edirəm, mənə güvənib, mənim paylaşdığım resepti hazırlayıb və daha sonra xoş təsiratlarını mənimlə paylaşan gözəl insanlara. Mənim üçün çox-çox-çox böyük xoşbəxtlikdir ki, mənim paylaşdığım resepti güvənib siz hazırlayırsınız və razı qalırsınız. Çox sağ olun, Allah hər birinizdən razı olsun. 2 ayımız tamam oldu, artıq 1000 nəfərik. Sizin sayənizdə oldu, bu 1000 nəfər sizsiniz. Çox sağ olun. İnşallah sizin sayənizdə daha çoxalarıq, daha da böyüyərik. Və son olaraq, adətimizi pozmayaq, yenidən sizdən dəstək istəyirəm. İnşallah paylaşdığım hər videoma dəstək olun. Bəyəndiklərinizi bəyənib, rəylərdə mənfi və müsbət fikirlərinizi yazın, suallarınızı yazın. Sizə nə maraqlıdır, nə reseplər istəyirsiniz, nəyi soruşmaq istəyirsiniz, rahatlıqla yazın. Hər birinizə cavab yazmağa çalışıram. İnşallah gələn videolarda görüşmək üzrə. Allaha əmanət olun.